Bugün Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə bütün sahələrdə əsaslı islahatlar həyata keçirilir. Son illərdə Respublikamızda enerji sektorunun müasirləşdirilməsi və inkişafı istiqamətində görülən işlər öz miqyası və əhəmiyyəti ilə seçilir. İstehlakçıların etibarlı, təhlükəsiz və keyfiyyətli elektrik enerjisi təchiz olunması üçün Azərşıq tərəfindən elektrik şəbəkələrinin əsaslı surətdə yenidən qurulması istiqamətində iri miqyaslı tədbirlər həyata keçirilir. Görülən bu və ya digər işlərin nəticəsi olaraq qeyd etmək istərdim ki, mənzil qərargahı Paris şəhərində yerləşən dövlət sektoru yeniliyi üçün qlobal forum olan Opsi şirkətinin rəsmi internet səhifəsində Azərşıqla bağlı məqalə dərc edilmişdir. Həmin məqalədə elektron şəkildə enerji təchizatı şəbəkəsinə qoşulma ilə əlaqədar məlumatlar qeyd olunmuşdur. Məlumatda yaradılan elektron xidmətlər nəticəsində sahibkarların bir pəncərə sistemi vasitəsilə elektrik bağlantısı üçün onlayn müraciətlərdən bəhs edilir. Sahibkarların elektrik enerjisi təmin edilməsi 10 iş günü müddətin ərzində yerinə yetirilir. Məqalədə son 10 ildə Azərbaycanın ölkənin iqtisadi və sosial tərəqqisi üçün əsas amil olaraq dövlət sektorunun çatdırılma imkanlarından danışılır. İslahatların əsas məqsədi 100% elektron xidmət göstərmək, vətəndaşların xərclərini və vaxtlarını azaltmaq, şəbəkəyə qoşulmaq üçün müraciət müddətini azaltmaq, şəffaflığı təmin etmək, korrupsiyaya qarşı mübarizəni daha da gücləndirmək, daha yüksək minimum standartlara cavab vermək, peşəkarlıq səviyyəsini yüksəltmək və vətəndaşlara qarşı etik davranışlara daha yaxşı əməl etməkdən ibarətdir. Opsi şirkətinin məqaləsində qeyd edildiyi kimi, yeni islahatlara görə sahibkar Azərşıq saytını ziyarət edərək bir pəncərə sistemi vasitəsilə elektrik enerjisi əldə etmək üçün onlayn müraciət edir və bu proses sona qədər izləyir. Yeniliyin özünə məxsusluğu ondadır ki, dövlət işçisi ilə sahibkar arasında heç bir əlaqə yoxdur. Təşəbbüskar yalnız elektron sistemlə əlaqə qurur. 2017-ci ilə qədər sahibkarın elektrik enerjisi ilə bağlı müraciətlərinin sayı 300-ə qədər idi. Yeniliş nəticəsində statistikada bu rəqəm ildən ilə artmaqda davam edir. Bu günlərdə Azərşıq sahibkarlardan müəssisələrini şəbəkəyə qoşmaq üçün ildə 4000-ə qədər müraciət qəbul etmişdir. Azərşığın dövlətə məxsus bir təşkilat olduğunu və vətəndaşlara xidmət göstərdiyini nəzərə alaraq, İndi bu yenilikçi layihəni inkişaf etdirmək və gələcəkdə daha böyük layihələr yaratmaq niyyətindədir.